3 gün İmam Hüseynin bədəni qaldı torpaqlar üstündə dəfn olunmadı. Diqqətiniz məndə olsun, bu sözlərdən fayda götürəsiz. 3 gün cənazələr gün qabağında, toz torpaq içində, Bəni Əsəd qəbiləsi yaxında yaşayır, gəlir dəfn eləməyə. Deyir ki, biz bunları necə dəfn eləyək, tanıya bilmirik. Bədənlər hansı vəziyyətdədir? Gördülər bir atlı gəlir, üzü niqablıdır. Gəldi, düşdü atdan yerə, dedi, Bəni Əsəd qəbiləsi, mən bunların varisiyəm, mən bunların hamısını tanıyıram. Üzün açanda gördülər İmam Səccad əleyhissalamdır. Bunların nişanələri mənim yanımdadır. Getdi Əli Əkbəri dəfn elədi, Qasimi dəfn elədi, bir-bir o cənazələri dəfn elədi. İmam Hüseynin bədəninə çatanda deyirlər, çox üzr istəyirəm, bugün icazə versəz mən açıq deyirəm bunları. Deyirlər, çox belə deməyin ki, məclisə İmam Zamanın nəzəri var, onun üçün ağırdı. Deyirlər ki, at ayağının altında o qədər qalmışdı, yerlə bir idi İmam Hüseynin bədəni. Və ayırt eləyə bilmirdilər. İmam Hüseyin, İmam Səccadın gözü atasının cənazəsinə düşəndə deyir, ağladı.